sizdən faydalanırlar, istifadə eləyirlər, amma mənim üzümə baxan yoxdur. Mənim dərdim elə təzə qalmağımdır. Sarı fırça bunu deyib yenidən ah çəkdi. Yanındakı digər fırçalara baxdı. Yanımdakı fırçaların hər birinin sahibi gündə 3 dəfə dişlərini təmizləyir. Amma mənim sahibim heç bir dəfə də olsun mənlə dişlərini təmizləmir. Sarı balaca fırçanın yanındakı digər ağ və qırmızı fırça da bunu təsdiqlədi. Ağ fırça dedi: "Bəli, biz də şahidik. Sənin sahibin heç vaxt səndən dişlərini təmizləmir." Sarı fırça yenə dərindən ah çəkdi. Hə, onlar haqlı idilər. Bu evdə 3 nəfər yaşayırdı. Ata, ana və onların oğlu Fərid. Anası Fəridə dişlərini yumağı tapşırsa da, o hər səhər yuxudan oyanır, vanna otağına girən kimi əlini üzünü tez yuyub çıxırdı.